Beynəlxalq Moğam Mərkəzinin 15 illik jubiley münasibəti ilə Sumqayıt Moğam Mərkəzində tədbir təşkil olunub. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhid ailələri, qazilər, iqtisadiyyat nümayəndələri iştirak edib. Konsert proqramında Beynəlxalq Moğam Mərkəzinin ansamblının müşayiəti ilə respublikanın tanınmış incəsənət ustaları tərəfindən ifalar səsləndirilib. Qeyd edək ki, 2008-ci ildə kabrın 27-sində Bakıda Dənizçənarı Milli Parkda qədim musiqi alətimiz tarın quruluşunda eyni zamanda modern memarlıq üslubunda tikilmiş beynəlxalq muğam mərkəzinin açılışı ilə Azərbaycanda muğam ifaçılarının və tədqiqatının təbliğini ehtiva edən ilk rəsmi mərkəz yaradılıb. Mərkəzin açılışında iştirak edən prezident İlham Əliyev demişdir: "Bu bina Azərbaycan xalqına xidmət edəcəkdir. Bu binada gözəl tədbirlər keçiriləcək, gözəl konsertlər, muğam gecələri keçiriləcəkdir. Muğam bizim milli sərvətimizdir, çox böyük dəyərimizdir. Azərbaycan xalqı əsrlər boyu bu sənəti yaşatmışdır və bu gün çox vacibdir ki, bu Joseph Sennett. Azərbaycan xalqının milli dəyəri olan muğam nəsildən-nəsildə keçir. Ölkəbaşçısının dediyi kimi, ötən müddət ərzində Beynəlxalq Muğam mərkəzində bir sıra mühüm layihələr reallaşdırılıb, saysız hesabsız konsertlər keçirilib, qəririf sənətçilərimizin yubileyləri təşkil olunub. Azərbaycan muğamının bəşər mədəniyyətinin nadir inciləri ilə bir sıra da UNESCO-nun Dünya irs siyasətinə daxil edilməsi isə bütövlükdə onun nə dərəcədə bənzərsiz sənət növü olduğunu bir daha təsdiqləyir. Heydər Əliyev fondunun milli mənəvi dəyərlərimizin qorunması və dünyada geniş təbliğləri bağlı reallaşdırdığı möhtəşəm layihələr sırasında xüsusi əhəmiyyətli olan bu mərkəzin inşası fondun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilib. Tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərizov qeyd edib ki, Azərbaycan xalqının qədim və zəngin tarixini özündə ehtiva edən muğam sənəti xalqımızın dünya mədəni irsinə bəxş etdiyi böyük xəzinədir. Təfəkkür və düşüncə tərziimizin əksəri tapdığı muğamlarımız xalqın ruhunu özündə əsirlər boyu yaşadıb və yaşatmaqdadır. Ötən əsrin 70-ci illərində Ümummilli liderimiz Heydər Əliyevin rəhbərliyi ilə milli dəyərlərimizin yaşadılması istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində muğam sənətimiz yeni inkişaf mərhələsinə qədəm qoydu, muğam ifaçıları və bu sənəti yaşadanlar qayığı ilə əhatə olundular. Oda qeyd olunub ki, Sumqayıtda muğama böyük diqqət göstərilir. Elə tədbirin təşkil olunduğu muğam mərkəzi bunun bariz nümunəsidir. Diqqətə çatdırılıb ki, 2019-cü ilin noyabrın 21-də Sumqayıtda Muğam mərkəzi istifadəyə verilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev mərkəzin açılışında iştirak edib. Beynəlxalq Muğam mərkəzinin direktoru Sahippaşazadə tədbirin təşkilatçılarına minnətdarlığını bildirib. Elvin Qudratov, Çaxnistan fikrətli Ölvruz İsmayilov bu gün informasiya proqramı üçün